Elə bir məkan düşünün ki, orada iftarı açırsınız, daha sonra sizə uşaq əyləncə mərkəzinə bowlinga giriş hədiyə edilir. Biz o qədər əyləndik, o qədər gözəl bir gün keçirdik ki, istəyirəm bura siz də gedəsiz. Bura yeni açılmış City Park Mall'da yerləşən Zəncəfil restoranıdır. Seçim olaraq 34 və 38 manatlıq iftar menyuları var. Hərəmiz birini Ağarzəyə uşaq menyusundan pizza və hamburger seçdik. Ağarzəyə sifariş etsək də özümüz də yedik, pizza çox ləzzətli idi. Deməli, burada İftar menüsüne neler daxildi? Təbii ki, xurma, qeysi qurusu, zeytun. Bir neçə çeşitdən məzə, bu arada humusu və badımcanlı əzməni çox bəyəndik. Menüya içki, salat da daxildi. Ara yemək olaraq ləzzətli börək də təqdim etdilər. 34 manatlıq menüda quzu təndir, 38 manatlıqda isə medalyonlar daxildi. Çox ləzzətliydi, hər birinin dadına baxdıq. Bu menüya üstəlik çay və desert də daxildi. Həqiqətən o qədər zövq aldıq ki, məkandan servisdən möhtəşəm idi. Heç bir məkanda bu genişlikdə görmədiyim həm xanımlar üçün, ayrıca bəylər üçün də namaz otaqları var. Bir sözlə sizin məmnuniyyətiniz üçün hər bir şərait qurulub. Zəncəfil restoranından hesab qəbzinizi götürürsünüz, daha sonra düşürsünüz uşaq əyləncə mərkəzinə. Burada sizə hədiyəli kart verilir. Və istədiyiniz atraksiyonu seçə bilərsiniz. Biz uşaqlı böyülü çox əyləndik. Ağarzə ilə Bakıda bir çox uşaq əyləncə mərkəzlərində olmuşuq, amma özü də təsdiqlədi, bu qədər maraqlı atraksiyonlar, maraqlı oyunlar heç bir yerdə yox idi. Bu da son deyil, üstəlik dediyim kimi bowlingada pulsuz giriş qazanırsınız və əlbəttə ki biz də bowling oynadıq. Təbii ki, kim uda bilərdi? Mən. Daha öncə qeyd etdiyim kimi Zəncəfil restoranı City Park Mall'da yerləşir və aşağıda da səhifələrini mütləq qeyd edəcəm.